Sabirabadda bir neçə uğurlu hadisəsində şübhəli bilinən şəxs tutulub. Sabirabad rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Bulaqlı kənd sakini 43 yaşlı Sərdar Mirzəyev saxlanılıb. Mirzəyev bu il oktyabrın 17-sindən 23-ünədək rayonda traktor akkumulyatoru, həyətiyanı sahədən 400 kg buğda və idarələrdən birinə məxsus su təmizləyici qurğunun su deyircəyini uğurlamaqda şübhəli bilinir. Faktla bağlı Sabirabad rayon polis şöbəsində araşdırma aparılır.